Hər vaxtınız xeyir olsun, dəyərli dostlar. Hər birinizi xoş gördük. Bu gözəl gündə, bu gözəl ovqatda, bu enerjili bir gündə hər birinizə xoş ovqat, gözəl əhval arzulayıram. Ətrafınızda olana gərginlik yox, gözəllik verəsiniz. Xoş aura yaradasınız hər bir kəsdə, hər bir məkanda. Beləliklə, bugün sizə 19 noyabr 2019-cu ilin proqnozunu söyləyəcəm. Amma ondan qabaq bugün mərhum sənətkarımız Hüseyin Ağa Hadiyevin doğum günüdür. O, Dan Ulduzu ansamblında bir vaxtla çox gözəl ifalarla yadda qalmışdı. Nə gözəldir Azərbaycan, ay köçər quşlar kimi mahnılar oxumuşdu. Bizim oxuduğum ali məktəbdə müəllimdə işləyirdi. Onun vəfatı çox da yaşlı olmayar. Məndən cavan idi, dünyasını dəyişəndə. Allah rəhmət eləsin. Gözəl səs var. Bir Hüseyin Ağa Hadiyev yazın, bir onun xatirəsinə, bir onun mahnılarına birinə baxın. Görün necə gözəl ifası olur. Və keçək günün proqnozuna. Qoç bürcü. Ulduzlar daha çox romantik duyğulara qərq olmağınızı tövsiyə edir. Çünki ətrafınızda bədxah adamların olması hələ dünyamızın pis olmasına dəlalət etmir. Tanrıya sığının. Buğa bürcü. Yaxşı olar ki, ixtiyarınızda olan bu təqvimdə qeyri-adi hansısa addımı atmayıb, adi işlərlə məşğul olasınız. Onsuz da əvvəlcədən planlaşdırdığınız işlər bugün reallaşası deyil. Əkizlər bürcü. Tanrı ixtiyarınıza elə bir gün verib ki, xeyli məmnun qalacaqsınız. İstər fəaliyyətdə, istərsə də qarşılıqlı münasibətlərdə xoş ovqat qazanacaqsınız. Bədxərçilik etməyin. Xərçəng bürcü. Ulduzlar şəxsi büdcəni artırmaq üçün uğurlar vəd etsə də, qərəzli sövdələşmələrə zəmin yaradılacağını da göstərir və bundan narahatçılıq ifadə edirlər. İndi sizə reallığı nəzərə almaq ən vacib məsələdir. Şir bürcü. Qarşınızda duran bu təqvim həyatınızda mövcud olan kompleks problemlərin həll olunmasına xidmət edəcək. Amma ilk növbədə tərəfdaşlarınızla sivil qaydada davranmalısınız. Qız bürcü. Rastlaşdığınız situasiyaların mürəkkəbliyi qərar çıxarmağınıza mane ola bilər. Odur ki, hər bir qərarı verməzdən əvvəl reallığı nəzərə almalısınız. Bunu bacarsanız, hər şeydən razı qalacaqsınız. Tərəzi bürcü. Ümumi orqanizminizdə aktivliyin azalması gözlənilir. Bu səbəbdən sağlamlığınızı qoruyun ki, günün uğurlarını özünüzə yaxınlaşdıra biləsiniz. Yeni təkliflərə razılıq verin. Əqrəb bürcü. Yaxşı olar ki, günün ilk yarısında neytrallığınızı qoruyasınız. Xüsusən də qarşılıqlı münasibətlərdə təmkinli olmalısınız. Nahardan sonra iş prinsipində uğurlarınız baş qaldıracaq və bu gündən yəni uzun müddət də gedə bilər. Oxatan bürcü. Əgər öz güc və potensialınıza inanırsınızsa, boş dayanmayın. Məqsədinizə gedən yolda dayanmadan irəliyin. Əmin olun ki, bu istiqamətdə etibarlı dostlarınızdan dəstək alacaqsınız. Oğlaq bürcü. Beyninizdə ilişib qalan arzularınızı tədricən reallaşdırmağa başlayacaqsınız. Bu istiqamətdə nüfuzlu və təcrübəli insanların köməyindən yararlanın. Büdcənizdə artım da gözlənilir. Su tökən bürcü. Çoxdan görmədiyiniz doğma və yaxınlarınızla görüşmək üçün bu təqvimdən yararlanmağa çalışın. Onsuz da təbiətin durumu fəaliyyətdə hər hansı yeniliyə çatmağa imkan verməyəcək. Və nəhayət sonuncu bürcümüz balıqlar. Mistik deyimlərə əhəmiyyət verməkdənsə Allahın adını uca tutub hərəkət edin. Əgər özünüzə əminsinizsə, bu təqvimdə böyük işlər görə biləcəksiniz. Duyğularınızı məhəbbətə həsr edin bugün. Məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.